Salam değerli müəllimlər, hər birinizi xoş gördük. Mən Zülfüqar müəllim. Bugündən etibarən imtihana qədər kurikulum dərsləri ardıcıl və sistemli olaraq YouTube kanallarımızda paylaşılacaq. Həmin mövzulardan xəbərdar olmaq üçün Müəllim Ol və Zülfüqar Maylov YouTube kanallarına abunə olmağınız və bildirimləri açıq saxlamağınız kifayətdir. Həmin mövzulara aid testlər isə Kurikulum TV Telegram kanalımızda paylaşılacaq. Yəni, mövzunun izahı və mövzuya aid testlər ardıcıl formada paylaşılacaq Kurikulum TV Telegram kanalında. Telegram kanalımızın linkini şərhlərdə ən yuxarıda sancaqlamışam. Elə indicə şərhlərə baxsaz linki görəcəksiniz. Yəni, mövzunu izlədiniz, öyrəndiniz, daha sonra keçid edib oradakı testləri də işləyəcəksiniz ki, öyrəndiyinizi daha da yaxşı möhkəmləndirərək yadda saxlaya biləsiniz. Ödənişli dərslərimiz haqda məlumat almaq və dərslərə qoşulmaq üçün burada qeyd etdiyim nömrənin WhatsApp-ına yaza bilərsiniz. 070 611 3303 WhatsApp nömrəsinə yazaraq dərslər haqda ətraflı məlumat ala bilərsiniz. Gəlin indi başlayaq birinci dərsimizə. Dərs 1 kurikulum nədir adlanır? Yəni bu dərsdə siz kurikulumla tanış olursunuz. Kurikulum müasir təhsil proqramının adıdır. Bizim əvvəllərdə təhsil proqramımız olub, ənənəvi təhsil, hamının təriflədiyi Sovet təhsili. Bugünkü gün isə dövrün tələbinə cavab verən təhsil proqramı kurikulumdur. İlk olaraq bunu qeyd edirik və yadda saxlayırıq. Kurikulum nədir? Təhsil proqramıdır. Kurikulum lüğəvi mənası belədir. Kurs, elm, yol, qaçış, istiqamət. Biz bunu elə də yadda saxlamırıq, öyrənmirik. Əsas öyrənəcəyimiz isə kurikulumun elmi tərifidir. Təhsil proqramı olduğunu bildik, tərifini də mütləq bilməliyik. Kurikulum təhsilin məzmunu, təşkili və qiymətləndirməsi ilə bağlı məsələləri özündə əks etdirən konseptual sənəddir. Tərif qəliz deyil, indi həmin tərifi sadələşdirərək yadda saxlayacağıq. Kurikulum təhsilin bir məzmunu, iki təşkili, 3 qiymətləndirilməsi ilə bağlı məsələləri özündə əks etdirən nə cür sənəddir? Konseptual sənəddir. Bu oldu tərif. Təhsilin məzmunu nə deməkdir? Yəni birinci deyirik ki, təhsilin məzmunu. Məzmun bugünkü gün şagird nə öyrənəcək, müəllim şagirdə nə öyrədəcək? Yəni, öyrəniləcək hissədir. Məsələn, bizim bu dərsimizin məzmunu indi sizin öyrəndiyiniz hissədir. Öyrəniləcək hissə məzmun adlanır. Yəni, şagird nə öyrənəcək, müəllim nə öyrədəcək? Bu oldu bizim təhsilimizin məzmunu. Məzmun var. İkinci hissədə gəlir təhsilin təşkili. Yəni, məzmunu şagirdlərə biz necə öyrədəcəyik? Dərsi necə təşkil edəcəyik? Dərsdə hansı strategiyalardan, öyrənmə fəaliyyətlərindən istifadə edəcəyik? Hansı iş üsulundan, iş formasından, təlim modelindən istifadə olunacaqsa, bunlar öz əksini tapır təşkili hissəsində. Təşkiliyə nələr daxildir? Dərsdə istifadə olunacaq strategiyalar və öyrənmə fəaliyyəti. Üçüncüsü, qiymətləndirmə. Tutalım ki, məzmunumuz var. Məzmunu dərsi təşkil edərək şagirdlərə mənimsətdik. Şagirdlər həmin məzmunu hansı səviyyədə mənimsəyib, ümumiyyətlə mənimsəyə bilibmi? Bunu müəyyən etmək üçün mütləq ki, qiymətləndirmədən istifadə etmək lazımdır. Boşluqları müəyyən etmək və o çətinlikləri, problemləri aradan qaldırmaq üçün qiymətləndirmənin keçirilməsi şərtdir. Bu da təhsilə bağlı olan hissələrdir ki, öz əksini tapır kurikulum təhsil proqramında. Təhsilin məzmunu, təşkili və qiymətləndirməsi ilə bağlı məsələləri özündə əks etdirən konseptual sənəddir. Konseptual sözünün mənası yeniliyə uğramış deməkdir. Yeniliyə uğramış. Qısacası yeni də yadda saxlaya bilərsiniz. Bu da hardan gəlir? Yəni, kurikulum daima dövrün tələblərinə uyğun olaraq dəyişən və təkmilləşən, daima yenilənən təhsil proqramıdır. Ona görə konseptual sənəd deyirik buna. Bu kurikulumun elmi tərifi. Bunu yadda saxlamağınız kifayətdir. Yəni tərif olaraq başqa bir tərifi əzbərləyib yadda saxlamırıq. İndi isə keçid edək kurikulumun əsas keyfiyyət göstəricilərindən danışaq. Kurikulumun hansı əsas keyfiyyət göstəriciləri var? Başlığı bu formada yazırıq. Kurikulumun əsas keyfiyyət göstəriciləri. Çox deyil bu keyfiyyət göstəriciləri. Ümumən bunu yadda saxlayın ki, bu kurikulumun
Əsas məqsədi budur ki, bir şagirddə, bir təhsil alanda lazımı bilik və bacarıqları formalaşdırsın. Yəni, şagirdi həyata hazırlaşdırsın. Bu proqram bunun üçün var və bugünkü gün kurikulum proqramından onun üçün biz istifadə edirik. Keyfiyyət göstəriciləri pəs nələrdir? 4 dənə əsas keyfiyyət göstəriciləri var. 1. Kurikulumun praktik olması. 2. Effektiv olması. Effektiv olması. Davamlılığı, davamlı olması, bir də ki, aktual olması. Bunu qısa yadda saxlamaq üsulu baş hərflərdir. Baş hərflərini yadda saxlaya bilərsiniz. Burada qeyd edirəm. P-da. P-da şəklində yadda saxlaya bilərsiniz. Praktik olması, effektivliyi, davamlığı və aktuallığı kurikulumun əsas keyfiyyət göstəriciləridir. Praktik olması nə deməkdir? Yəni, öyrəniləni tətbiq etmək mümkündür. Şagirddə bacarıq formalaşdırır. Effektiv olması, yəni effektivliyi, müasir dövr üçün uyğunluğu onun əsas keyfiyyət göstəricisidir. Davamlı olması, yəni kurikulum təhsil proqramı olaraq davamlı şəkildə dövrlə ayaqlaşır və təkmilləşir. Yəni kurikulum sabit sənəd deyil. Kurikulum sabit sənəd deyil, daima dəyişən, təkmilləşən sənəddir. Aktuallığı, yəni aktuallıq bugünün tələblərinə cavab verməsi. Kurikulum bugünün tələblərinə cavab verən təhsil proqramıdır. Bu da onun əsas keyfiyyət göstəriciləridir. Hansılar oldu? Praktik olması, effektiv olması, davamlılığı və aktuallığı. P-da şəklində yadda saxlayırsınız. Bu da əsas keyfiyyət göstəriciləri. Bundan sonra ilk dərsdə öyrənəcəyimiz bir məsələ var. Kompetensiya anlayışı. Gəlin, kompetensiya anlayışından danışaq. Daha sonra öyrəndiklərimizi birdən gözdən keçirərək sistemləşdirəcəyik. Hansı anlayış dedim? Kompetensiya. Kompetensiya sözünün mənası bizim dildə səriştədir. Yəni, səriştəli olmaq. Səriştə nə deməkdir? Yəni, müəllimin müəllim səriştəsi var, həkimin həkimlik səriştəsi var, aşbazın aşbaz səriştəsi var və s. dərzinin dərzilik səriştəsi var. Yəni, səriştəli olmaq kompetensiyadır. Kompetensiyanın tərifində qeyd edirik ki, bir insanda bilik, bacarıq, vərdiş, keyfiyyət və dəyərlərin kombinasiya olunmuş, yəni birləşmiş formasına kompetensiya deyirlər. Yəni, belə sual çıxardaq da, hansı insana səriştəli insan deyirlər? Hansı insana səriştəli insan deyirlər? Bəzən deyir ki, çox səriştəsizsən və ya çox səriştəlisən. Hansı insan səriştəlidir? Tərifə əsasını yazırıq. 1. Həmin insanın biliyi olmalıdır. 2. Həmin insanın bacarığı olmalıdır. 3. Artıq o bacarıqlar vərdiş halını almalıdır. 4. Keyfiyyət və dəyərlərə sahib olmalıdır. Keyfiyyət və dəyər. İnsanda bilik, bacarıq, vərdiş, keyfiyyət və dəyərlərin kombinasiya olunmuş, dördünün də bir yerdə birləşmiş forması adlanır kompetensiya və ya səriştə. Məsələn, özümüzdən götürək, biz müəllimik. Bir müəllim, səriştəli müəllim nə vaxt hesab oluna bilər? Onun biliyi olanda ixtisasımıza dair biliklərə sahib olmalıyıq. Bununla iş bitmir. Yəni, mən çox savadlı müəlliməm. Bununla iş bitmir. Müəllimin bacarığı olmalıdır. Təbii ki, öyrətmə bacarığı. Beynində olan məhsulu, bilikləri şagirdlərə ötürə bilmə və ya öyrətmə bacarığı olmalıdır. Bacarıqsız müəllim artıq səriştəsiz hesab olunacaq və bunu vərdiş halına almalıdır. Yəni, müəllim mövzunu kəkələyərək yox, yüksək səviyyədə, vərdiş almış formada şagirdlərinə öyrətməlidir. Və ya müəllim dərsi gözü yumulu şəkildə tez bir zamanda şagirdlərə öyrətməyi artıq vərdiş halına almalıdır, vərdiş halına salmalıdır. Vərdişdə olmaq, yəni kitaba baxıb oxumaq yox və ya hardansa oxuyub şagirdlər üçün danışmaq yox. Özündən sinə dəftər şagirdlərə dərsi öyrətmək. 4. Keyfiyyət və dəyərlər. Təkcə bununla iş bitmir, səriştəli müəllimin digər xüsusiyyəti də insani keyfiyyətlərə sahib olmasıdır. Müxtəlif insani keyfiyyətlərə və dəyərlərə sahib olmaq və bu dördünün bir yerdə olması xəbər verir ki, həmin müəllim səriştəli müəllimdir və ya o insanda müəllimlik səriştəsi var. Başqa bir nümunə. Həmişə bu nümunə üzərindən öyrənirik bunu, siz də belə yadda saxlaya bilərsiniz. Yemək bişirmək, məsələn. Biz bir yemək bişirmək istəyirik, amma məsələn, sushi hazırlamaq istəyirik, amma necə hazırlanır bilmirik. Birinci internetdən resepti öyrənirik. Resept bizim biliyimizdir, yeməyimizdir deyirəm. Daha sonra resepə baxıb başlayırıq sushini hazırlamağa. Bu artıq bacarıqdır, reseptə baxıb hazırlayırıq.
Bir de var reseptsiz, heç yerə baxmadan suşini gözü yumulu hazırlamaq. Bu artıq vərdişdir, yəni vərdiş halına alıb. Əgər onun sevgimizi də qatsaq, keyfiyyət və dəyərləri formalaşdırmış olarıq. Bu da olur səriştə, yəni kompetensiya anlayışı. Yadda qaldı mı? Tərif necə oldu? Bilik, bacarıq, vərdiş, keyfiyyət və dəyərlərin kombinasiya, birləşmiş forması kompetensiya adlanır. Müasir dövrdə hər bir insanın yiyələnməli olduğu kompetensiyalar var. Bunlara əsas kompetensiyalar deyirik. Yəni, götürək müəllimlik kompetensiyası. Bugünkü gün hamıda müəllimlik kompetensiyası olmalıdırmı? Belə bir şərt yoxdur. Və ya hamıda həkimlik kompetensiyası, səriştəsi olmalıdırmı? Belə bir şərt yoxdur. Amma Avropa Şurası 2006-cı ildə əsas kompetensiyaları müəyyən edib və söyləyib ki, bu kompetensiyalar mütləq müasir dövrdə yaşayan hər bir insanda olmalıdır. Hansılardır o əsas kompetensiyalar? Onları öyrənək. Kim müəyyən edib? AŞ, Avropa Şurası. AŞ, o AŞ'dan deyil, bu Avropa Şurasıdır. 2006-cı il neyi müəyyən edib? Əsas kompetensiyaları. Birinci olarak, ana dilində ünsiyyət. Hər bir kəs ana dilində fikrini ifadə etməyi bacarmalıdır. Yəni, ana dilində sərbəst danışmağı, normalara riayət edərək danışmağı bacarmalıdır. Bu sayede səriştəsi olmalıdır. İkincisi, dövrün tələbi. Xarici dillərdə ünsiyyət. Dövr tələb edir ki, təkcə ana dilində danışmaq kifayət etmir. Bugünkü gün xarici dillə bilmək mütləq şərtdir. Üçüncüsü, riyazi, savad, elm və texnologiyalarda kompetensiya. Texnologiya. Nədir bu? Riyazi savad hər gün bizə lazım olur. Dükandan nəsə alışveriş edirik və ya marketdən, hardansa, bazardan nəsə alırıqsa, orada pul hesablamaq üçün və ya pulu vermək üçün, başqa işlər üçün mütləq riyazi savada ehtiyacımız var. Elm və texnologiyalardan kompetensiya. Elm sahələrindən xəbərdar olmalıyıq və texnologiyalardan istifadə etməyi bacarmalıyıq. Adi telefondan da düzgün şəkildə istifadə edə bilmək, bu da bir səriştədir. Məsələn, rəqəmsal savadlılıq səriştəsi deyirik ona. Elm və texnologiyalarda kompetensiya. Dördüncüsü, öyrənməyi öyrənmək. Öyrənməyi öyrənmək nədir? Öyrənməyi öyrətmək yox ha, öyrənməyi öyrənmək. Bu metakognitiv bilikdir. Metakognitiv. Yəni, insan öyrənəndə özü üçün strategiya müəyyən etməyi bacarır. Mən, məsələn, dərsi öyrənəndə video izaha baxanda daha yaxşı öyrənirəm. Və ya dərsi izlədikcə qeydlər götürəndə daha yaxşı yadımda saxlayıram. Və ya dərsi oxuyub daha sonra test işləyəndə daha yaxşı yadımda saxlayıram. Yəni ki, hər bir insanın fərqli formada öyrənmə texnikası var. Hər bir insan fərqli formada öyrənir. Həmin texnikalara deyirik, öyrənməyi öyrənmək səriştəsi. Bu da metakognitiv bilikdir. Öyrənməyi öyrənmək. Beşincisi, kompüterdən istifadə. Müasir dövr tələb edir ki, hər bir kəs kompüterdən sərbəst formada istifadə etməyi bacarsın. Tək bununla iş bitmir, müxtəlif proqramlarda da işləməyi bilməli, bacarmalıdır. Altıncısı, təşəbbüskarlıq, ya da bunu sonra yazaq, sosial və vətəndaşlıq. Müasir dövrdə sosial mühitdə yaşayırıq, sosiallaşmalıyıq və vətəndaş kimi öz mövqeyimizi sərgiləməyi bacarmalıyıq ki, bu da elə ayrıca bir səriştə kimi səriştələr mövzusunda öyrənilir. Yedincisi, təşəbbüskarlıq və sahibkarlıq. Bilirsiniz ki, biz kapitalizm dövründə yaşayırıq. Kapitalizm dövründə hər kəs təşəbbüskar olmağı bacarmalı, nəsə ortalığa çıxarmalı, bir biznesini qurmalı, sahibkar olmalıdır. Yəni, bu səriştənin olması kapitalizm dövrü tərəfindən tələb olunur insandan. Və 8-ci, mədəni məlumatlıq və özünü ifadə. Mədəni məlumatlıq və özünü ifadə nə deməkdir? İstər milli, istər də bəşəri, dünyəvi mədəniyyətlər haqqında məlumat sahibi olmalıdır və özünü də bunları əks etdirərək özünü ifadə etməyi, cəmiyyət içərisində öz mövqeyini müəyyən etməyi
bilməli, bacarmalıdır. Yəni bu səriştədə olmalıdır. Bunlar da oldu bizim 8 ədəd əsas kompetensiyalarımız ki, müasir dövrdə hər bir insanda bunlar formalaşmalıdır. Kim müəyyən edib? Avropa Şurası 2006-cı ildə. Ana dilində ünsiyyət, xarici dildə ünsiyyət, riyazi savad, elm və texnologiyalarda kompetensiya, öyrənməyi öyrənmək, kompüterdən istifadə, sosial və vətəndaşlıq, təşəbbüskarlıq və sahibkarlıq, mədəni məlumatlıq və özünü ifadə. 8 kompetensiyada. Demirəm şeir kimi əzbər bunları yadda saxlayın, amma ən azından göz yaddaşı ilə yadda saxlamaq lazımdır ki, testdə görəndə anındaca seçə biləsiniz. Bunlar oldu bizim əsas kompetensiyalarımız. Səriştələr haqqında ayrıca bir mövzuda növbəti dərslərdə danışacağıq. Kanalı izləmədə qalın. Bir də var həmin kompetensiyalar əsasında müəyyən olunan 21-ci əsr bacarıqları. Yəni bu əsas kompetensiyalar nəzdində 21-ci əsr bacarıqları müəyyən edilib ki, bugünkü gün bu bacarıq hər bir insanda olmalıdır və biz müəllim olaraq bu bacarıqları öz şagirdlərimizdə formalaşdırmalıyıq. Başlığı yazırıq. 21-ci əsr bacarıqları. Cəmi 12 dənə bacarıqdır. Həmin 12 bacarığın ilk 4-ü 4K öyrənmə bacarıqlarıdır. 4K öyrənmə bacarıqları. Birincisi kritik düşünmə, ikincisi kreativ, üçüncüsü kommunikasiya və dördüncüsü kooperasiya. Fikir verdinizsə, bunların hər dördü K hərfi ilə başlayır. 4K, kritik, kreativ, kommunikasiya və kooperasiya. Mənaları nədir? Onları da qeyd edək. Kritik tənqidi düşüncədir və ya tənqidi təfəkkürdür. Bunu ayrıca tənqidi təfəkkür mövzusunda öyrəndik. Kreativ yaradıcı deməkdir. Kommunikasiya ünsiyyətdir. Ünsiyyət bacarığı, kooperasiyadakı əməkdaşlıq. Tənqidi və yaradıcı təfəkkürü ayrıca bir mövzu şəklində öyrənirik. Ümumən bu bacarıqlara da hansı bacarıqlar daxildir? Onları öyrənirik təlim modelləri mövzusunda 4K bacarıqlarını ətraflı şəkildə xırdalayaraq. Yəni bunu ayrıca bir mövzu olaraq, bir mövzunun içində bir hissə olaraq öyrənirik. 4K öyrənmə bacarıqları. 4-ü getdi, qaldı 8 dənəsi. İkincisi adlanır savadlılıq bacarığı. Gəlin bunları silək, bu qeydlərimizi, yəqin qeydləri götürdünüz. Hamısı burada yerləşsin deyə bunları silək. İkinci dərəcəli bacarıqlarımız nə adlanır? Savadlılıq bacarıqları. Bura daxildir. 1. İnformasiya savadlılığı. İnformasiya savadlılığı. 2. Media savadlılığı. Və üçüncüsü texnoloji savadlılıq. Cəmi neçə dənə oldu? 3 dənə də savadlılıq bacarığımız oldu. Hansılar oldu bu savadlılıq bacarıqları? Bunları sərhədin bölək. Savadlılıq bacarıqlarımız oldu. İnformasiya savadlılığı, media savadlılığı və texnoloji savadlılıq. İnformasiya savadlılığı o deməkdir ki, bugünkü gün informasiyanı, lazım olan informasiyanı əldə edə bilmək və həmin informasiyadan istifadə, doğru şəkildə, düzgün formada istifadə edə bilmək bacarığıdır. Nə oldu? İnformasiyanı əldə edə bilmək və informasiyadan düzgün şəkildə istifadə edə bilmək bacarığı. İkincisi media savadlılığıdır. Medianın nə olduğunu bilirsiniz. Bugünkü gün mediadan səmərəli və düzgün şəkildə istifadə edə bilmək bacarığı media savadlılığı adlanır. Və mediada dolaşan informasiyanın etibarlılığını yoxlaya bilmək, etibarlılığını müəyyən edə bilmək də media savadlılığıdır. Bunu ayrıca qeyd edəcəm sizin üçün ki, testlərdə çaşmayasınız. Baxın, bir var informasiya savadlılığı. İnformasiyanı düzgün şəkildə anlaya bilmək, informasiyanı toplaya bilmək və o informasiyadan istifadə edə bilmək. Bir də var mediadan düzgün şəkildə istifadə edə bilmək, tənqidi yanaşmalarda iştirak edə bilmək. Bir də mediada dolaşan informasiya etibarlılığını yoxlaya bilmək. Etibarlılıq.
Bunu harici gedirirəm. Bəzən testlərdə bunu qarışdırırlar. Məsələn, yazılır ki, informasiyanın etibarlılığını müəyyən edə bilmək. Qabağında da yazılır informasiya savadlığı. İnsan da belə düşünür ki, informasiya var burada. Burada da informasiyadırsa sual doğrudur. Yəni, uyğunluq pozulmayıb. Halbuki yanlışdır. İnformasiya etibarlılıq məsələsi media savadlığına aiddir. Bunu incə məqam kimi yadda saxlayın və bir də qarışdırmayın. Üçüncüsü oldu bizim üçün nə? Texnoloji savadlıq. Texnoloji savadlıq o deməkdir ki, bu əlimizdə olan texnologiyalardan səmərəli şəkildə istifadə edə bilmək bacarığı. Yəni texnologiyadan istifadə edə bilmək bacarığı texnoloji savadlılıq bacarığıdır. 4K öyrənməni öyrəndik, savadlılığı öyrəndik. 7 bacarığı öyrəndik, qaldı 5-i. Digər 5-i də adlanır həyati bacarıqlar. Həyati bacarıqlar. Onların da birincisi çevikliktir. İkincisi liderlik. Üçüncüsü təşəbbüskarlıq. Təşəbbüskarlıq. Dördüncüsü produktivlik. Produktivlik. Və beşincisi sosiallıq. Cəmi oldu 12 bacarıq. Həyati bacarıqlarla da tanış olaq. Çeviklik, çevik, cəld olmaq, sürətli olmaq. Müasir dövr tələb edir ki, hər bir insan sürətli və çevik düşünməyi bacarmalıdır. Lazımı yerdə doğru qərar verməyi də bacarmalıdır. Yəni, elə bir vəziyyət gələ bilər ki, biz qərarlarımızı dəyişməli olarıq. Həmin anda sürətli düşünüb, qərarları doğru formada dəyişə bilmək bacarığı çeviklik bacarığıdır. Yəni, cəld və çevik düşünə bilmək, cəld və çevik doğru qərar verə bilmək çeviklik bacarığı. Adından hər şey bizə məlumdur. Liderlik, lider olmaq. Hər hansı bir komandanı, idarə etdiyimiz bir qrupu daima motivasiyalı vəziyyətdə saxlamaq, motivasiya etmək və məqsədə aparıb çatdırmaq. Biz müəllim olaraq bir liderik sinifdə. Sinifimizdəki şagirdləri daima motivasiyalı vəziyyətdə saxlamalıyıq, motivasiyasını artırmalıyıq və onları məqsədə çatdırmalıyıq. Bu liderlik bacarığıdır. Komandanı motivasiya etmək və məqsədə çatdırmaq. Üçüncüsü təşəbbüskarlıq bacarığıdır. Təşəbbüskar. Səriştələrdə qeyd etmişdik. Dedik ki, müasir dövr insanı təşəbbüskar olmalıdır. Daima yeni fikirlər ətrafında, yeni ideyalar ətrafında düşünməli. Yeni ideyalarını sınaqdan keçirməlidir. Hər hansı bir məsələ ilə bağlı, rastlaşdığı bir problemlə bağlı yeni fikir, yeni həll yolu, yeni ideya irəli sürməlidir. Yəni təşəbbüskar olmaq bu deməkdir. Nədir təşəbbüskarlıq? Təşəbbüskarlıq yeni ideya ilə yadda saxlayın. Yeni fikir və ya produktivlik. Produkt sözündən hər şey bizə məlumdur. Produkt nə deməkdir? Produkt ərzaq deməkdir, məhsul deməkdir. Produktivlik sözünün mənası da məhsuldarlıqdır. Məhsuldarlıq. Bilirsiniz ki, bugünkü gün diqqətimizi yayındıran amillər çoxdur. Yəni, biz istəsək nəsə bir iş görək, diqqətimizi yayındıracaq məsələlər çoxdur. Adi əlimizə kitab alırıq ki, dərs oxuyaq. Fikrimiz qalır sosial şəbəkələrdə və ya orada-burada, ya da ki, müxtəlif oyunların yanında, serialın yanında, filmin yanında. Yəni, fikir dağınıqlığı üçün bəhanə çoxdur. Həmin bəhanələrə yox deyib, həmin bəhanələrə sinə gərib, öz məqsədləri uğrunda çalışa bilmək və nəticə yönümlü işləmək produktivlik bacarığıdır. Nədir produktivlik? Fikri yayındıran amillər içərisində nəticə yönümlü çalışmaq, yəni məhsuldar çalışmaq, sonda nəsə əldə edə bilmək produktivlik bacarığıdır. Fikrim aydın oldu mu? Məsələn, bugünkü gün siz kurikulum hazırlığına başlayırsınızsa, bunu sistemli formada, ardıcı formada axıra qədər aparmalısınız. Diqqətinizi yayındıran o qədər amil olacaq ki, hamısına yox deməyi bacarmalı və nəticə yönümlü çalışmalısınız. Bu da sizdə produktivlik bacarığının olmasından xəbər verir. Beşincisi, sosiallıq. Dedik ki, sosial mühit çərçivəsində yaşayır insan və mühitdə sosiallaşır, şəxsiyyətə çevrilir. Sosiallıq amili o deməkdir ki, bir insan öz məqsədləri, öz mənafeyi naminə kimlərləsə əməkdaşlıq edə bilər. Hər hansı bir qrupda, komandada çalışa bilər və ya mənafeyləri uğruna, məqsədləri uğruna kimlərləsə əməkdaşlıq edə bilər, saziş imzalaya bilər. Həmin bu əməkdaşlıqlar, qrup içərisində çalışmalar, komanda ilə birlikdə iş görmələr sosiallıq bacarığının olması ilə olur. Yəni, sosiallıq bacarığı olmalıdır ki, insan mühit içərisində iş görə bilsin. Bunlar da bizim oldu. 21-ci əsr bacarıqlarımız. Hər birinin xırdalığı, incə məqamı qeyd olundu. Əzbərləməyə ehtiyac yoxdur. Əksəriyyəti bizim sözlərdir.
və öz sözlərimizlə bunları yadda saxlayın ki, heç vaxt yaddaşınızdan, hafizənizdən silinməsin. Hansılar oldu? 4K öyrənmə. K-nın başlayan kritik, kreativ, kommunikasiya, kooperasiya. Yəni, tənqidi, yaradıcı, ünsiyyət və əməkdaşlıq. İnformasiya savadlığı, media savadlıq, texnoloji savadlıq. İncə məqam informasiyanın etibarlığını yoxlamaq. Həyati bacarıqlar, çeviklik, liderlik, təşəbbüskarlıq, produktivlik və sosiallıq bacarığı. İlk dərsdə öyrənəcəkləriniz bunlardan ibarətdir. İlk dərsdə özünüzü çox yormayın, kurikulumla tanış olun. Daha sonra görəcəksiniz ki, ən sadə mövzular ilə birinci dərslərdə yer alan mövzulardır. Yəni, bu o demək deyil ki, növbəti mövzular çətinləşəcək və ya çətinlik dərəcəsi artacaq. Sadəcə zamanla siz kurikuluma öyrəşəcəksiniz və artıq kurikulumu sevməyə başlayacaqsınız. Bundan sonra da bir müəllim olaraq öyrəndiklərinizi dərslərinizdə hər zaman tətbiq edəcəksiniz və bu da sizi çox sevindirəcək. Mənim bu dərsdə sizin üçün danışacaqlarım bunlardan ibarətdir. Kurikulumun prinsiplərindən, təhsil qanunundan növbəti dərslərdə danışacağıq. Kanalımızı izləmədə qalın, kanala abunə olmağı unutmayın, videonu bəyənməyi və video haqqında şərhlərinizi qeyd etməyi unutmayın. Növbəti dəfələrdə hansı izahları görmək istəsəz, onu da şərhlər bölümündə qeyd edə bilərsiniz. Hər bir şərhi mən özüm oxuyuram. Mövzunu öyrəndinizsə, indi mövzuya aid kurikulum testləri işləyə bilərsiniz. Kurikulum testləri işləmək üçün linkdə yerləşdirdiyim Kurikulum TV Telegram kanalına keçid edərsiniz. Mövzuya aid testlər orada paylaşılıb. Gələn dərslərdə, gələn izahlarda görüşənə dək sağ olun, sağlıqla qalın.